Salam dəyərli izləyicilər. 11-ci sinif buraxılış sınağının nömrə 1 tədris mərkəzinin keçirdiyi sınağın izahını verəcəm. Deməli, baxaq suallara. 31-ci sualda deyir ki, ən kiçik a ədədi üçün a n/5 + n/7 natural ədədlərinin natural bölənlərinin sayını tapın. Ən kiçiyi a ədədi üçün. Mən də a-nın natural olduğunu bilərək ən kiçiyini tapmaq üçün 5 ilə 7-nin əkobunu tapmalıyam. 5 ilə 7-nin əkobu da məlum məsələdir ki Deməli əkob 5 7. Qarşılıqlı sadə olduğuna görə hasil olacaq, əkob olacaq onların hasilidir. Yəni 5 7. Nə olacaq? 35. Deməli n-i tapdım 35. n 35dirsə n-in yerinə 35 yazaraq A bərabər deyim 35 yazsam, 35-i 5-ə bölsəm 7. 35-i 7-yə bölsəm 5. A oldu nə? 12. A-nı tapdım 12. Məndən 12-nin natural bölənlərinin sayı soruşulur. 12-ni bölərəm 2-yə, 6 bölərəm 2-yə, 3, 3-ə də böldüm, 1. İndi 12 nəyə bərabər oldu? 2-nin kvadratı vurulsun 3 üzərində bir. Natural bölənlərini tapmaq üçün e, qüvvətim 1 vahid artırırdım. 2 2 + 1 * 1 + 1. Bu da nə eləyəcək? Deməli 3 * 2, yəni 6. Cavab oldu E variant. Keçək ikinci suala. Deyirik ki, ədədin rəqəmlərinin cəmi 47 olarsa, cəmi 47 olarsa, həmin ədədin kubunun 3-ə bölünməsindən alınan qalığı tapın. Mən bilirəm ki, 3-ə bölünmə əlaməti rəqəmlərin cəmi 3-ə bölünməlidir. İndi 47-ni 3-ə bölsəm, qalıqda düşəcəyinə 2. Deyir ki, həmin ədədin kubunu. Ona görə də mən qalığının kubunu tapıram. 2-nin kubu nə eləyir? 8. 8-i 3-ə böləndə qalıq nə düşəcək? Təbii ki, 2. Deməli, cavabımız oldu nə? 2, B variant. Sonra 33. Bizə ədəd verilib. Deməli, AB, AB və 3 dənə AB, bir dənə də 7. Bu ədədin AB-yə bölünməsindən e, natamam qismət x-dir. Qalıq isə y-dir. X+y-ni soruşur bizdən. Mən bilirəm ki AB-nin ilk 2 dənəsini götürdüm burdan. AB-nin içində nə qədər idi? 1 dənə. Çıxdım. AB-dən AB-ni çıxdım, qaldı heç nə. Sonra A-nı gətirdim. A-nın içində AB olmadığına görə 1 dənə 0 gətirirəm, sonra B-ni gətirirəm. AB-nin də içində yenidən 1 dəfə çıxdım AB-ni. Qaldı nə? 0. Yenə A-nı gətirdim. A-nın içində AB yoxdur. Ona görə 1 dənə də 0 gətirdim. B-ni gətirdim. B-nin də içində 1 dəfə AB-ni çıxsam qalacaq heç nə. Sonra 7-ni yetini gətirdim. 7-nin də içində eee AB olmadığına görə bir dənə 0 əlavə eləyirəm və 7-nin yanına da heç nə gətirə bilmirəm deyə vəsalam bitdi. 6-nın qiymət oldu bu x, bu da oldu y. X + y də, yəni bunları da cəmləsəm nə olacaq? 101.017. 101.017. Yəni A variantı. Sonra 34-ə baxaq. 34. Əbob 2x2+4, 2x2+6. Əkob 2x2+4, 2x2+6. Baxın, Əbobda 2-ni çıxararam qarşıya. 2-ni çıxarsam nə olacaq? Deməli x2 2-ni e, cəhd çıxarmıyım? baxın 2-ni də buradan yazaq. 2-ni buradan çıxarsam qalacaq x kvadrat + 2. Burdan da 2-ni çıxarsam qalacaq x kvadrat + 3. Üzərinə gəl əkob. Burdan 2-ni çıxarsam qalacaq x kvadrat + 2. Burdan 2-ni çıxarsam qalacaq x kvadrat + 3. Bizdən bu 2 əbobla əkobun cəmini soruşur. Mən baxaram. E, mən baxaram. Bu 2x2 + 2 ilə 2x2 + 3-ün ortaqı nədir? Təbii ki 2. Ona görə də ƏBOB olacaq 2. Üzərinə el. ƏKOB-u nədir bəs? ƏKOB-u da bunların hasilidir. Mən burdan 2-ni çıxarıram. Bir də yerdə qalan bir həddli çoxhədlilərin hasilini tapıram. 2 vurulsun x2 + 2, bir də x2 - 3. Bərabər 2 + vurub atsam, 2-ni saxlasam burada x^4 üzerinə gəl 3x kvadrat, üzərinə gəl 2x kvadrat, üzərinə gəl 6. Bunu da 2-yə vurub atsam 2 + 2x üzərində 4, üzərinə gəl 6. 6 yox. 5x kvadrat 2-yə də vursam 10x kvadrat, üzərinə gəl 12. Bunu biraz da sadələşdirsəm 2x üssü 4, üzərinə gəl 10x kvadrat, üzərinə gəl 14. Yəni D variant. Sonra 35 60 litr 30% spirt məhlulundan 20 litr su götürüb 10 litr duz əlavə olundu. Alınan məhlulun qatılıq faizini tapın. Mən əvvəlcə tapmalıyam ki, mənim məhlulumda nə qədər spirt var. Burda duz yox, spirt söz olmalıdır. Spirt. Spirt olmalıdır. İndi davam eləyək. E, Burda Mənim məhlulum nə qədərdir ümumi? 60 litr. 30% spirt. 60-ın 30%-ni tapıram, nə eləyər? Deməli 18 litr nə var? Spirt var. Məhlulumuzdan da 20 litr götürürəm. 60 litr idi, 20 litr götürdüm. Nə qədər qaldı? 40 litr. Və yenidən üzərinə 10 litr spirt gəlirəm. Gəldim üzərinə 10. Və 10 litrlə spirt gəlmişəm deyə sürətə də gələcəm. İndi Məndən məhlulun qatılıq faizini soruşur. Ona görə də vuraram 100%. Faizə. İndi məxrəcdə oldu 50, sürətdə oldu 18. Bunu da 100-ə vursam, 100-nə 50 ixtisar gedəcək, qalacaq 2. Iki. 2-ni də e, burada 28 qaldı. 2-ni də 28-ə vursam, olacaq nə? 56. Yəni E variantı. 35. 30 6. Təmbülənlərinin cəmi 6 kök altında 3 olan bərabər tərəfli üçbucağın perimetrin tapın. Baxın, əvvəlcə bir üçbucaq çəkdim. Bu olsun bizim bərabər tərəfli üçbucağımız. Təmbülənlərinin cəmi 6 kök altında 3-dür. Mən bilirəm ki, bərabər tərəfli üçbucaq bütün təmbülənləri bir-birinə bərabərdir. Ona görə mən bunun təmbüləni çəksəm və 3-ə bölsəm, olacaq nə? Bu olacaq 2 kök altında 3. Və bilirəm ki, bura 60-dır, bura da 30-dur, çünki bərabər tərəflidir. İndi burada 90-dır. 60-ın qarşısındakı 2, 2, 3, 6 də 3dirsə, onda bura 2-dir. Bura da olacaq 4. Onda bütün tərəfləri 4-dür. Bütün tərəfləri 4-dürsə 3 vurulsun 4, eləyəcəyinlər 12. Cavab buldu B variant. Sonra n-i verib 3. Deməli, k-ni verib 6, k-ni verib 6. Məndən mənə soruşur. Mən bura deyirəm x. Mən bilirəm ki, düzbucaqlı üçbucaqda hündürlüyün kvadratı, yəni 36 bərabərdir 3 vurulsun x-a. Burdan da x-i tapıram nə? 12. Bura oldu 12. Məndən də bütöv soruşur. 12 + 3 bərabər nəyə? 15-ə. Yəni C variantı. Sonra 38. ABC üçbucağında DBC 21-dir. BD = AD, o da bərabərdir DS olarsa, BAC-ni tapın. Bura 21-dir, bərabər etsə deməli bura da 21-dir. Onda mən bu bucağı taparam rahatlıqla. 180-dən 42 çıxsam qalacaq 138. Baxın, bura x desəm, burada x deyərəm. Bura y desəm, bura da y deyərəm. 2x + 2y Deməli 2x + 2y + 42 bərabər nəyə? 180-a. Burdan deməli 2x + 2y = 180-dan 42 çıxsam 138. x + y də bərabərdir nə? 2-yə bölsəm olacaq 59. x + y-ni tapdım 59. Məndən də nəyi soruşurdu? BAC-ni. BAC baxın bu bucaqda elə x + y də, də oldu ona 59 dəyər variantı Deməli 4 * 6 * 10 * 15 ədədinin tam bölənlərinin sayını tapın. Tam bölənlərinin sayını tapın. Deməli mən bildirmişəm, suallarda düzəliş olunacaq. Bəzilərində səhvliklər var idi. Burada tam yox. Əgər sualda tam sözü qalsa, variantlarda deməli 90 olacaq. Əgər tam yox, bu silinib natural söz olsa, natural sözü olsa cavab 45 olacaq. İndi həll edirəm, göstərəcəm. Ee, mən bu videonu 25'i çekirəm. Hal-hazırda imtihandan 2 gün əvvəl. Siz ama 27'i siz izleyəcəyiz. Deməli, belə. Mən 4'ü yazaram 2'nin kvadratı. 6'ını yazaram 2 vurulsun 3. 10'u yazaram 2 vurulsun 5. 15'i de yazaram 3 vurulsun 5. Burada nesi dənə ne 2 var? İkisi burada, biri burada, biri de burada oldu. 4 dənə. Yazaram 2 üzerinde 4. 3 nesi dənədi? Ne 2 dənə. Yazaram 3'ün üzerinde 2. 5 nesi dənədi? Ne o da 2 dənə. Natural bölənlərinin sayını tapanda nəyin yendirdim? Qüvvətlərin bir-vaya artırdım. 4 + 1. 2 + 1, 2 + 1. Bu da eləyəcək 5 * 3 * 3. Bu da eləyəcək 45. Baxın, natural bölənlərinin sayı soruşulsa 45. Tam bölənlərin sayı nə idi? 2 * natural bölənlərin sayı. Bu da olacaqdır 90. Tam bölənlərin sayı 90-dır. Variantlarda da 90 yoxdur. Natural bölənlərin sayı 45-dir. Variantda da 45 var. Əgər Ə e, sualda tam bölənlərin sayını soruşacaqsa, variantlara 45 əlavə olunacaq. Əgər yox, natural bölənlərin sayını soruşacaqsa, burada tam silinib natural yazılacaq. Belə. Sonra 40-cı sual. Deməli, CK təm böləndir. Tamam, C bu bucaqdır. CK təm böləndir. Bura deyirəm x, bura da deyirəm y. Mən bilirəm ki, tənbərlərin xassəsinə görə x bölünsün y bərabərdir 6 bölünsün 8. -ə. Çarpaz vırsam 8x bərabərdir 6y-y-ə də bölsəm 4x bərabərdir 3y-yə. Mən burdan x-i tapsam, yazaram 3y bölünsün 4. X-in yerinə baxın, silərəm, bura x-i silərəm. Yazaram nə? 3y bölünsün 4. 3y bölünsün 4. Məndən də baxın a k minus kb bölünsün ab-ni soruşur. AK nədir? Y. Çıxılsın. KB nədir? 4/3y. 4/3y. Bölünsün. AB nədir bütöv? Y-nə 4/3y gələndə eləyəcək 1 tam 4/7y. Elə ümumiyyətlə 4/7y. İndi mən y-dən 4/3y çıxanda qalır 1/4y. 1 - y. Völərəm 4d 7y-d vururam tərəsinə 7d 7y-də 4-ü. Baxın burada 4-lər getdi, y-lər getdi, qaldı nə? 7d 1. Cavab oldu C variant. Sonra 41. 41-də sürəti, baxın, sürəti kvadratlar ki, fərqi kimi açaram kök altda x-1. Kök altında x+1 kimi sürəti açdım. Məxrəcdə də kök altında x-1-in kvadratıdır. Bağım bununla bunun kvadratı gedəcək, qalacaq nə? Kök altında x + 1 bölünsün kök altında x - 1. Yəni deməli hansı variant olur? C variant. 42. A 0-dan böyük, x 0-dan kiçik olduqda ifadəni sadələşdirin. Mən əvvəlcə gəlin kökdən çıxaram. 16x üssü 10dursa, bu kökdən çıxıldığı 4, moduldadır x üzərində 5. Məxrəzdə də olacaq moduldadır a. İndi baxaq. A 0-dan böyüdüsə, A 0-dan böyüdüsə. <coughs> onda olduğu kimi sadə məxrəci oldu A. X 0-dan kiçikdirsə mənfi ilə sadə olacaq -4x üssü 5. Bu da yalnız variantdadır E variantında. Sonra 43. 43-cü sualda e, baxın bunu deməli ortaq məxrəcə gətirərəm. Ortaq məxrəc olacaq AD. AD-nə A-ya böləndə qalır 8. 8C +AC-yə böləndə qalır ouldu 2A. Bərabər nəyə? 11-də 1-ə. <coughs> mən görürəm ki, bu ifadə mən bunu tərsinə çevirsəm AC bölünsün 8C + 2A = 11-də 1-ə. Amma məndə sağda 2AC idi. Ona görə bu hər tərəfin 2-yə vursam, burada da olacaq 2, yəni 11-də 2. Cavab 11-də 2-dir, amma variantlarda 11-də 2 yoxdur. Amma sizin yazacağınız testdə variant 11də 2 olacaq. Demişəm, düzəldəcəklər. Düzəlliş olunacaq. 11dəki cavab 11də 2-dir. 44. İfadənin ən kiçik qiymətini tap. Baxın, 9x² - 6x + 1 + 16 kimi parçalayaram. +1 + 16 kimi. Bu nəyin açılışıdır? 3x - 1-in kvadratı üzərinə gəl 16. Baxın, bunun açılışıdır. Bunun ən kiçik qiymətini tapanda bu gedir 0-a, qaldı nə? 16 cavab oldu onun adı. Sonra a bucağını verib bizə 15 dərəcə. 15 dərəcə. k qörsündə verib 20 dərəcə. Buranı da verib 20 dərəcə. m qörsündə dərəcə ölçüsünü tapın. Mən bilirəm ki, bizim 2 iki, iki kəsan arasındakı bucaq göstərin fərqinin fərqinin yarısına bərabərdir.

A B-dən böyüdür, o da 0-dan böyüdür. A+B bölə A-B-nə soruşur. Mən birinci hər tərəfə 2AB gələrəm. A² + 2AB + B² = 6AB-yə. 6AB bu olacaq A+B-nin kvadratı. A+B-nin kvadratı bərabərdir 6AB. Kök alsam müsbət olduğuna görə olduğu kimi çıxacaq. Olacaq kök altında 6AB onu tapdım. İndi mən hər tərəfdən 2ab çıxaram. a kvadrat - 2ab üzərinə gəl B2, a, b kvadrat bərabərdir 2ab-yə. İndi bu da olacaq a - b-nin kvadratı bu da bərabər nəyə? 2ab-yə. İndi hər tərəfdən kök alsama a da b-dən böyük olduğuna görə müsbət olacaq, olduğu kimi çıxacaq, bərabər olacaq. kök altında 2ab İndi məndən a+b-nin soruşub. a+b 6a b verdi. a-b də 2a b verdi. Burdan a b-lər bir-birinə ixtisar gedir. Kök altından 6, 6 bölünsün 2 qalır. Ordan da qalır nə? kök altında 3. Cavab oldu kök altında 3. Deməli, burda mən deyəsən 44-dən 49-a keçmişəm. Tamam. 45-ə baxaq. Bura 300-dürsə, bunun qonşusudur. Bura olacaq. Qonşusu deməyim, tamamlayıcı bucağıdır. Bu da olacaq nə? 60 dərəcə. Mən bilirəm ki, burada alfa + 25 = olmalıdı 60-a. Buradan da alfa bərabər nəyə? 35-ə. Cavab oldu 35. Deməli, çoxhəddlsinin sərbəst həddini soruşur bizdən. Eee, çoxhəddlinin sərbəst həddini necə tapırdıq? Təbii ki, x-ın yerinə 0 qoyurdu. X-a yerinə 0 qoyanda qalacaq 1 üzərində 37 vurulsun. 0 qoyanda qalacaq 4-ün kvadratı dan elədi 1 vurulsun 16 bərabərdir 16-ya. Cavab oldu məndə. Deməli, a k-nı verib 2. k d-nı verib 8, c k-nı da verib 10. Məndən c b-ni soruşur, bütününü soruşur. Mən bilirəm ki, çevrə dağından iki və tərkəcəşəndə o ayrılan hissələrin hasilı bir-birinə bərabərdir. Yəni 2 * 8 = 10 * x-a. Buradan 10x = 16-ya, x də bərabərdir nəyə? 1.6-ya. X-i tapdım 1.6. Məndən CB-ni soruşur. Yəni 10 + 1.6-nı. Bunu da eləyəcək 11.6. Cavabımız oldu 11.6. 48. Deməli Çoxluqlara aid sualdır. Cəm uyğunlaşdıraq 1 2 3 yazdıq. Deməli, A halının elementləri 1 2 3 AB-dir. B-nin elementləri 2 D E F-dir. Baxaq. Deyir ki, A çoxluğunun alt çoxluqlarının sayı 64-dür. Mən də bilirəm ki, 2 üslü N ilə tapılır. A-nın elementlərinin sayı nə qədərdir? 2 üslü 5. 2 üslü 5 olanda nə olacaq? 32. Deməli, A birə uyğun deyil. İndi baxaq B-yə. A ilə B-nin birləşməsindəki elementlərin sayı 8-dir. Gəlin onu məni birləşdirək. 1 bir, 2 3. Hansındandır ki, 2 dənə var? Hansındandır ki, ortaqdır? Onlardan bir dənə götürəcəyik. Bir, 1 2 1-ində var idi, götürmədim. 3. Sonra A B D E F. Nə qədər oldu? 1 2 3 4 5 6 7 8. Bəli, deməli 1-ə getdi B. B-ni sildik. Sonra baxaq. B çoxluğunun alt çoxluqlarının sayı 16-dır. Gəlin bunu silək. B çoxluğunun Alt çoxluqlarının sayı 16-dır. B-nin nə qədər elementi var? 4 dənə. 2 üssü 4-üm nə eləyir? 16. Bəli, düzgündür. Deməli, C-yə də birə də B-ləm, deməli C-yə getdi. B-lə C getdi. Tamam, bu da hazır. İndi keçək ikincisinə. Birə iki dənəsi uyğun gəlir normalda. Baxaq. A çoxluğunun alt çoxluqlarının sayı 64-dür. İkinciyə baxıram indi. A-nın nə qədər elementi var? 1 2 3 4 5 6. 2 * 3 = 6, 6 * 4 = 24. Bəli, deməli A gedəcək 2-yə. A-nı sildik. Baxaram 3-cüyə. Deyir ki, A-nın B-nin kəsişməsində 1 dənə element var. Baxaram A-nın B-nin elementlərinə 7 8 9 E F G-dir. 9-da Deməli, A-nın B-nin kəsişməsinə baxaq. 7 var, yoxdur. 8 var, yox. 9 var, bəli. 9 hər ikisində var. Y yoxdur, F yoxdur, G var, bəli. Deməli, kəsişməsi nə qədər oldu? 2 dənə oldu. Deməli, D 2-yə də getmədi. Qaldı E. A-dan B-ni çıxanda qalır 5. Baxaq, A-dan B-ni gələndən çıxa görək. A-nın elementləri nə qədərdi? 1 2 3. Yox, daha doğrusu 2-yə baxırıq hələ. 1 2 3 4 5. 6 dənə elementi var. B-nin nə qədər elementi var? 1 2 3 4 5. 5 dənə də, də elementi var. Mən a - b olsa, a-dan 1.9-u çıxmalıyam, bir də j-ni çıxmalıyam ki, e, a - b şərtini ödəsin. Baxaram 9-la j-ni çıxsam qalacaq 4 dənə. Deməli xeyr. e 2-yə getmədi. İndi qaldı üçüncü. Baxaq üçüncüyə. A-nın elementlərini verib və B-nin elementlərini verib. A-nın B-nin kəsişməsinə baxaq. Baxaram görən kimi görürəm i ortaqdır hər ikisində i var, bir də hər ikisində 12 var hər ikisində 12 var. Deməli, deməli. Burada hər ikisində 12 varsa kəsişməsi 2 olacaq. Burada kəsişməsi 1 göstərib, deməli D heç birinə getmədi. D heç birinə getmədi. Qaldı nə bilir? A - B. A-da ortaq nədir? 12dir, bir də i-dir. 12-ni götürdüm, bir də i-ni götürdüm. Nə qədər qaldı? 1 2 3 4 5. Bəli. Y də uyğundu 3-ə. 1bc 2a 3d y Deməli 49-u da yazdıq, hamsını yazdıq. Keçək 51-ci suala. 51-ci sualda baxın. 81 - 9x-in kvadratı. Mən burdan 9-u çıxarsam, qalacaq nə? 81-dən 9-u çıxarsam, qalacaq 9-x-in kvadratı. Məxrəcdə də 9-u çıxarsam, qalacaq nə? 3-x. Bu da bərabərdir. Bu 9-lar bir-birindən getdi. Sürət də kvadratlar fərqi kimi açaram. Burada x kvadrat x-in üzərindədir. Yəni baxın burada da kvadrat. Sürəti kvadratlar fərqi kimi atsam 3 - x, 3 + x. Məxrəcdə də 3 - x. 3 - x-lər də bir-birindən getdi. Qaldı 3 + x. Cavabımız oldu 3 + x. Sonra x ədədini 5-ə böldükdə qalıq da 4. 4 verir. Bizdən bu ifadənin 5-ə bölündükdə qalığı soruşur. Mən bilirəm ki, qalığın ədədinin özün böləndə nə qalıq verirsə, həm nədən kvadratının da 5-ə böləndə məsələn tapmaq üçün qalığın kvadratını tapmalıyam. İndi qalıq 4 isə x kvadratı nə eləyir? 4-ün kvadratı eləyir, 16. 16-nı da 2-yə vuranda 32. 32-nin 5-ə böləndə qalıq nə qaldı? 2. çıxılsın Deməli, qalığımız nə idi? 4. 6-nı 4-ə vurdum, 24. 24-ü 5-ə böləndə qalıqda 4. Üzərinə gəl 3. İndi burdan nə qalır? 2-nı 3-ü toplayırıq, 5. 5-dən 4 çıxanda qaldı nə? 1. Deməli, cavab oldu 1. Sonra A və B ədədlərinin uyğunluğunu müəyyənləşdirim. Burada kök altında 3010-un kvadratıdır, çıxılsın. 3008-i yazaram. 3010-dən 4. Bunu da yazaram. Daha doğrusu 3 üçün 4 yox, 2. 3010 - 2 3010 + 2. Bu da nə eləyəcək? Kök altında 3010-un kvadratı - 3010-un kvadratı üzərinə gəl 4. Bunlar bir-birindən getdi. Kök altında 4-dən nə çıxır? 2. Deməli a oldu 2 a बराबर oldu ki. Eyni qaydanı b-də də tətbiq eləsəm 100-ü yazaram 105-5, 110-u yazaram 110+5. 105+5. 105-lər -də, də gedər, orada da qalar 25. 25-dən də nə çıxar nə? 5. b də bərabər oldu 5-ə. Sonra 54. 8a üssü 6b üssü 3m c üssü 3n bir hədlisinin qüvvəti 18 olarsa m+n-i soruşun bizdə. Məndə bilirəm ki, bir həddin qüvvətlərinin bütün qüvvətlərinin cəmi bizə bir həddin ümumi qüvvətini verir. Ona görə 6 + 3m + 3n = 18. Burdan 3m + 3n = 6-n sağ tərəfə keçirsəm mənfi ilə gedəcək, qalacaq 12. E, hər tərəfi də 3-ə bölsəm, olacaq nə? m + n = 4-ə. Cavabımız oldu 4. Der x-in hansı qiymətində kəsrinin mənası yoxdur? Kəsrin mənası olmaması üçün məxrəc 0 olmalıdır. 3x - 12-ni bərabər edirəm 0-a. Burdan 3x = 12-yə, x də bərabər nəyə? 4-dür. Deməli cavabımız oldu nə? 4. Və salam, 11-lər üçün olan buraxılış sınağı bu qədər. Çox asan idi suallar, rahat idi. Ümid edirəm ki, bir probleminiz olmam. Hardasa hesab səhv eləmişəmsə, rəy bölməsində bildirərsiz. Bu qədər, sağ olun.